Azərbaycan Prezidenti İlham Əliyevin ilin yekunları ilə bağlı yerli telekanallara verdiyi müsahibə Türkiyə mətbuatında da işıqlandırılıb. Oxazın xəbərinə görə, Prezidentin Avropa İttifaqının rəsmi Ankara ilə bağlı siyasətini tənqid etməsi Türkiyə mətbuatında müzakirə predmetinə çevrilib. Dövlət başçısı İlham Əliyev müsahibədə deyib ki, Türkiyə Avropa İttifaqı ilə assosiasiya sazişi imzalasa da, sonrakı addımlar nəticə verməyib. Görün nə vaxtdan Türkiyə Avropa İttifaqı ilə assosiasiya sazişi imzalayıb. Bəlkə də 10 illiklər bundan əvvəl, amma ondan sonrakı addımlar nəticə veribmi? Əlbəttə ki, yox və bu da böyük ədalətsizlikdir. 2000-ci ildən başlayaraq Avropa İttifaqına keçmiş sosialist bloka aid bir çox ölkələr daxil oldu. İndi onlar Türkiyədən daha mı inkişaf etmiş ölkələrdir? Yox, daha mı Avropa İttifaqına üzv olmaq üçün hazırlıqlıdırlar? Yox, nə üçün onları qəbul ediblər, Türkiyəni qəbul etməyiblər? Sual aydındır, ritorikdir. Bir amilə görə, o da ondan ibarətdir ki, Türkiyə müsəlman ölkəsidir. Artıq bunu açıq deyirlər. Əvvəllər bu əsas tezisi pərdələmək üçün bəzi başqa fikirlər, müxtəlif bəhanələr gətirilirdi ki, bu ölkə hazır deyil və yaxud da hansısa proseslər baş verir. Ancaq indi bunu gizlətmirlər və müsəlman ölkəsi olduğu üçün Türkiyəni Avropa İttifaqına qəbul etmirlər deyə prezident əlavə edib. Türkiyənin Yeni Şafak nəşri prezident İlham Əliyevin Avropa İttifaqının Türkiyə siyasətinin ədalətsiz olması ilə bağlı dediyini başlığa çıxarıb. CNN Türk, Hürriyyət də eyni məzmunla başlıq verib. Haberlər.com isə İlham Əliyevin Türkiyənin müsəlman ölkəsi olduğu üçün Avropa İttifaqına qəbul edilməməsini deməsini sərlövhədə verib.